Bugünə qədər xalq artisti Habil Əliyevə onlarca şiir həsr edilib, tablolar çəkilib, büstlər hazırlanıb. Rəsminin nəqş edildiyi xallar toxunub, haqqında kitablar yazılıb, filmlər, verilişlər çəkilib. Hər kəs onun portretini cızmağa çalışıb. Kimi sözlə, kimi boyayla, kimi də ilməklə, hərə öz bacardığı kimi. Amma ən mükəmməl portreti Habil Əliyev özü, xalqın qəlbində və yaddaşında, bütövlükdə musiqi tariximizdə həkk edə bilib, öz kəmanı, öz ifası ilə. Biz də bugün oxşar olduğu qədər fərqli görünən bir Habil Əliyev portreti cızmağa çalışacağıq. Aynada görünən və görünməyən Habil Əliyev. Onun foto arxivində Əliağa Vahidlə, Fikrət Əmirovla, Şökət Ələkbərovayla, Bəxtiyar Vahabzadə ilə, Səid Rüstəmovla, İslam Rızayevlə, Hacıbaba Bağırovla, Məmməd Bağır Bağırzadə ilə və Azərbaycan incisənətində öz izi, öz imzası olan daha neçə-neçə sənətkarla bərabər çəkilmiş fotolar var. İlə təkcə bu fotolardan görünür ki, Habil Əliyevin sadəcə evində muzeyi yoxdur. Onun bütün həyatı, keman əzinliyi ilə müşahidə olunan bütün ömrü bir ensiklopediyadır. Musiqi tariximizin bir parçasıdır. Elə buna görə də, verilişimizin xarakter cəhətlərindən olan görüş məkanının seçilməsini qəhrəmanımıza həvalə edərkən, onun öz evini, ocağını seçməsi bizi sadəcə sevindirdi. Eşidənlər bildilər ki, Habil Əliyevlə görüşəcəm. Dedilər, onu o qədər çəkiblər, o qədər danışdırıblar ki, sən yeni nə deyə biləcəksən? Amma antik dövr filosoflarından Heraklit deyirdi ki, eyni çayda iki dəfə çimmək olmaz. Habil Əliyev də elə bir bulaqdır ki, o daim qaynayır. O heç tükənmir. Ona görə də bu bulağın gözündən hər kəsin su içməyə haqqı var deyə düşündüm və Habil müəllimlə görüşə gəldik. Necəsiz Habil müəllim? Çox təşəkkür edirəm. Xoş gəlmişsiniz qızım. Çox şadam. Mən sizin yadınıza düşdüyüm üçün, bizim evə gəldiyiniz üçün əziyyət çəkib, çox mənim üçün böyük qiymətdir bu. Təşəkkür edirəm sizə. Siz heç yaddan çıxmazsınız ki, biz sizi yada salaq. Əksinə, yaxşı ki, sizin vaxtınız oldu ki, bizimlə görüşdünüz və inşallah biz tamaşaçılarımıza maraqlı bir söhbət təqdim edəcəyik. Hamı tanıyır Habil Əliyevi, uşaqdan böyüyə. Biz onun musiqisi ilə böyümüşük, biz daim onun musiqisini eşitmişik və sevmişik. Amma gəlin, bugün bir daha onu tanıyanlar, tanımayanlar, yeni nəsil üçün bir daha Habil Əliyevin ömür kitabını vərəqləyək və Habil Əliyevin fərqli bir portretini cızmağa çalışaq. Gəlin, biz uşaqlıq illərinə qayıdaq. Habil müəllimə, necə bir uşaqlıq olub? Mənim uşaqlığım geçsin, gəlməsin bizə. Necə ola bilər ki, mənim uşaq vaxtı, cavan idim də alam uşaq, 9-8-10 yaşlarımda. Atam, böyük qardaşım getdi müharibəyə, qayıtmadılar. Mən də yavaş-yavaş kamançıya gedirdim, məktəbə gedirdim. Sonra övdə məndən kiçiklər, ana, o müharibənin ağır günlərində, vaxtında, acılıq vaxtı, mən məcbur edim ki, artıq onları dolandıran çörək gətirəm. 9-10 yaşında uşaq əlində kamança, ta İsmaili rayonuna qədər getmişəm mən. O da kimlə? Bu arada Yaqub Məmmədov gəlib çıxdı. Gördüm arkadaşlar, restoranda bir qoca tarçılan var, Həmid Şeyh Gülaqlı Həmid. Onunla çalıb oxuyurlar. Çox xoşum gəldi onu oxumağına. Sonra ona dedilər ki, o restorandakı çayçını da atır, çayçı da oxuyurdu. Çayçı buna dedi ki, bu da kamançı çalandır. Elə bunu da götürün yanınıza, burada sizinlə çalsın. Mən dedim, mən burada arkadaşla, o qürur var idi o vaxtdan elə, özüm kası, nə vəziyyətdə, amma çalışmadım qürurumu saxlayam. Dedim, mən arkadaşla çayxanada çalmaram. Biz gedərik başqa yerlərdə olar. Bura tarçadan qoca kişi idi, onu danışdım, Yaqubla razılaşdıq. Onu saldıq yola getdi, elə iki səcəyimiz. Getdik ta ki, Gölçay, Ağsu, sonra getdi İsmailiyə, orası Sərin, Basqala. Basqalda
O kadar bizim müşterilerimiz oldu. O kadar bizi sevdiler orada. Adımızı da koymuşlar ki iki karası uşak gelip bura. Öyle yakışçalıp okuyorlar ki. Ben sana diyeyim, karasıya da okuyorduk ikimiz de. Kasır, şeyimdi. Ama okuyup çalırdık. Yine o vaktan benim uşaklığımda, benim hatırımda kalan o dişi. Ben geçecektim. Çok ağır günler geçirdim. Nihayet Allah'a çok şükür olsun. İndi evvelce çıkır o çektiğim eziyetlerin. Yaxşı ki dözmüşem, dözebilmişem ki bu günleri görün. İndi çok yaxşı günler yaşayacağım. Halkımızın qadasını alın. Halkımız beni yaşadıktı. Sonra da devletimiz, hükümetimiz çok büyük kıymet verip bana. Her bir şeyden temin edip beni. Yaşayacağım indi sağlığınızı. Habir müəllim müsahibələrindən birində deyir ki, kemança mənim ruhumun qidasıdır. Habir müəllimin ruhu dinlənir bu kemançanın tellərində. Bəs başqa onun ruhunu nə qidalandırır? Kemançadan, musiqidən başqa. Musiqidən sonra mən inanmıram, elə bir dadlı şey olaşır, mən ondan qidalanmam kızım. Bu musiqini mən uşaqlıqdan o kadar sevmişim ki, bağlanmışım ki ona. Bizim aramıza ayrı hiçbir tatlı şey girebilmez. Kemançada çalanlarımız çok olup. Ama onlar sadece Habil Aliyev'den önce ve sonra olanlar kimi hatırlanır. Bu sənətin fədailəri sırasında Habil Aliyev farklı olarak kalmakta devam edir. Habil Aliyev'in televizyada ilk konserti 1961-ci ildə olub. Yeni ifaçılıq texnikası ile çaldığı sevgi haqqında uzun müddət musiqiçilər arasında söz-söhbət gedib. Bu müvəffəqiyyətindən ruhlanaraq yaradıcılıq axtarışlarını davam etdirən Habil Aliyev sonralar bir çox muğamlarımıza kemançada yeni həyat qazandırıb. Sevgi Hala Yanaşı, Bayatı Qacar, Bəstənigar, Bayatı Şiraz, Rahab, Zabu muğamlarının kemançı həyatı da beləcə başlanıb. Biz hamımız Habil Aliyevi dinləyirik. Bəs Habil Aliyev kimi dinləyib? Bakıya gelenden sonra ben az bir müddette musiqi çilişe gelmiştim. Oradan beni eşittiler. Filarmoniya müdürü rahmeti Şemsi Bedelbeyliydi. Çağırttırdı, geldim Sultan Hacıbeyov da rahmeti. Orada belli rehberiydi. Beni eşittir, belki bəs bir uşaq gelirdi. Cavan uşaqdı, məktəbdə yaxşı çalır. Burada da Nefton Grigoryan o deliyirdi. Vah, vah, vah. Çağırdı, mən ki səni götürürük filarmoniya işe, mən sevincimdən bilmirəm, nə qayrı nə təyirəm. Qulaq astılar mən çalmağıma, mən götürdülər filarmoniyaya. O vaxtdan başladım filarmoniya işləməyə, indi kimlərlə işləyirdim artıq. Mən yuxuda görə bilməzdim onu ki, rəhmətli Xan Şüşünüzki, Şövkət Ələşbərova, Fatma Mehrəliyeva, Sara Qadmova, Əbülfət Əliyev və belə-belə sənətin ən belə həqiqi kalfeyləri ilə filarmoniyada bir yerdə işlədi. Və valla o da mənim sənətimə çox böyük təsir elədi. Bilmədiyim yaxşı xallar, cümlələr hamısını o öyləşdi. İlk kemanınızı hatırlayırsınız. İlk kemançanı kim almıştı sizin için? Necəydi ilk kemançanız? Onu mənim yadıma salma. O yadıma düşəndə yenə atam yadıma düşür. Çünki atam o qədər musiqini bəlkə də sevirdi. Axı mən musiqimi sevə bilməzdim. Mən əlinə çalırdım ki. Mənim kemançam çox pis idi dərs məktəbdə oxuyanda. Çok bir şeydi. Çalmak onun için deyirdi. Müəllim elə deyirdi bir keman çal. Bundan sonra öyrəşə bilməyəcəm Esad. Neyse eşittim ki bəs bizim ərəb ocaqdan bir nəfər var idi. O almışdı keman çal özün için çalmağa, öyrənməyə. Sonra mənə dedi ki satıram bunu. Geldim onun neçəyə. O vaxtın pulu dedi 600 manata o vaxtın pulu. Neçə yaşınız vardı Habil müəllim onda? Onda mənim olardı 10 yaşımdanımda. Hə, bu kemançanı gördüm, çaldım, baxdım, gördüm, nə gözəl.
götürdüm geldim dedim ki yaparım. Tanıyorlar da konuşuyor. Dedim aparım eve. Atam da anam da baksın. Daha sonra pulumu getirin. Apardım eve. Anam deli oldu yazılar bas. Dedi Aybala 600 manat bizim neslimizde pul yoktu. Bunun pulunu kim verecekti? Apar kaytar, apar kaytar. Sonra Yamansı'da ne seçerdim bilemem. Dağısı yine atam Lekke'de işleyirdi. Geldi, anam dedi ki, bas böyle bir Yamansı'a getirdi ve onu isteyir, hoşuna gelir. 600 manata değiller. Gördüm ki, daha anam da öz yerini düzeldir. Gördüm ki, çok bağlı, yüzümü satmaz, apar kaytar. Bu da kaytar mı, ifadede durur evde. Benim atam da çok azazil adamıydı. Başına kaldırıp meyle vurmuştu yere kolum sınmıştı. Niye Şamansar'a parı kaytarmamışsın? Ama bugün bütün atamın neslini, kaişini nazirlerin kapısına sürem hamısı sağ olsun. Eştirirler. Onların hamısının işine yarayacağım. Atamın ama kolumu sındırmakı, ama böyle gelir ki onun ruhunu incidirip saat. Ki ben niye elemişim. Bəs axı necə oldu? Almadınız o kemançanı? O kemançanı yok almadılar. Sonra məktəbdə müəllim özü bir uzun sarı bir kemança taptı mənim için. Onu aldılar uzun idi. Qınamırdım. Yok idi pulları. Kasıb edirlər. Çok kasıb edirlər. Onu da benim kanmaz vaktim idi. Da. Ben de istedim ki bunu da çalabilirim. Bu yaxşıdır. Bunu alın ben. Ardan alsın. Yoktu. İndi kanıram. Yoktu. Ama iller ötdü. En güzel kemançalar məhz Habil Əliyevin əlində səslənmək üçün belki de sıraya düzüldü. İndi ben onu bilirim ki bu dünyada bir dənə kemançadır. Bizim masamızın üstündeki. Azərbaycanda yok. Bütün dünyada yegane yaxşı kemança budur. Danışın da biz o kemançanın sirrlərini. Bu kemançanın sirrləri odur ki böyle bir iş adamı var. O bir gün geldi bize. O beni seven adamdı. Çok beni sənətimi seven adamdı. Geldi ki, ha bilmedim, sen kemançağı bir aylığa ver mənə. Dedim, hayır dedim, sen kemançağını ne edersin? Dedi, ehtibar eləmirsən mənə, dedim, eləyirəm. Daha dedi, onu soruşma, bir aylık verme, bir aydan sonra getirip kaytaracağım. Ama soruşma. Dedim, axı, yaran qalıram, ələ düşer, sunar. Dedim, mənə inanmırsan deməlisən. Mən ürəyim qədərini bəsləyəcəm, saxlayacağım, qoruyacağım. Neyse verdim, apardım. Bir aydan sonra belə getirdi kemançanı bana. Düzeltdirib, imkanlı da iş adamıdır. Sədəflə işlənir, belə mi dediniz o? Bütün sədəflə işlənir. Bu da, burası da qızıldı. Yuxarısı portretim var, o qızıldı. Ətrafı brilliantdı. Söhbətində de öyle, kemançanın özü çok gözəl çalır səsi var. Sonra da burada çok büyük öyle tarixi işler görüblər. Üzeyir Bey deyir, rəhmət deyir. Nəqş olunur oran. Deməli, Füzuli deyir. Onların əsərindən Leyli Məcnun bax, Leyli Məcnun əsəri burada. Burada işləyiblər Məcnun səhnəsi, Leyli ilə Məcnun səhnəsi. Çox gözəl tarixi işdir bu. Bu hansı muzeydə qoysalar, o muzeyə gözəllik verəcəkdir. Ha bilməm, amma sədəflə bəzənənə qədər sizin idi bu kemança və çalırdınız da. Neçə yaş olar bu kemançanın? Bu kemançanın 40 yaşı. Sizin yaşınızın hardasa yarıya qədər? Mənim əlimə gələndən sonra yan deyirəm ki, bu 40 il olubdu məndə. Habil Əliyevin musiqisində lirik notlar çoxdur deyirlər və Habil müəllim heç də az adamı ağlatmayıb. Həqiqətən, sizin ifanıza qulaq asanda adam kövrəlir. Bəs siz nəyə ağlamışsınız? Kimə qulaq asanda ağlamışsınız? Və yaxud ümumiyyətlə, sizi həyatda ağlananlar çoxmu olub? Mənə biraz lirik danışsam, sizə də ağlayacağım. Mən çox ağlağanam. Çox ürəyim nazikdir. Heç tanımadığım adam da biri-birini haksızlık eləyir. Ona mənim yüzüm satmaz heç bir şey eləməyə. Ancaq əlimdən ağlamaq gəlir. Baxıram, ağlayıram. Həssas insansınız. Belə-belə.
Ben öyle bilirdim bu hastalıktı. Sonra gördüm ki yok. Allah aşkına temperaturam yok. İnsanlık. Müsahabelerinizden birini demişsiniz ki en çok anama borçlu sayıram özümü. Ana böyle bir kuvvetti ki bana bile gerçi Allah'tı sonra anadı. Anadan büyük kuvvet tanımıyorum ben. Ana her şeyden başka beni 9 ay karnında saklayıp ve beni öz canından yedirdi. Çörekten kabak beni canımı yedirdirdi. Ve bu ikinci bile bir adam var mı? Bir defa bir şiir okuduğunuzu işittim. Çok tesirlendim o okuduğunuz şiire. Faruk Nafiz'den bir şiir okumuştunuz. Ben. Bugün o şiiri bize de okuyabilirsiniz mi? Okuyarım, yapmıyorum. Bunun rahmetliğin 4 kızı olup, 3'ü rahmete gidildi. Zeynep adında da 3 yaşında bir kızı anasıyla, anası evi yığıştıra bu kızla danışır. Hemen danışığı Faruk Nafiz iş otağından işitir, onu kaleme alıptı. Annesi dün Zeynep'e melek yavrum diyordu. Eşidince bu sözü kız merak etti sordu. Melek yavrum ne demek? Doğrusu anlamadım. Melek kanatlı yolar. Hani benim kanadım? Cevap verdi annesi. Daha 3 yavrum vardı. Onlar kanatlanarak elimden uçmuşlardı. Hepsi yalnız bıraktı şu tarihsiz kadını. Bari sen uçma diye kopardım kanadını. Hakikaten çok güzel şiirdi ama siz de hususi olarak güzel dediniz. Təsirlənməmək olmur. Habimlerim, maşallah, yaxşı yaddaşınız var. Ümumiyyətlə mütaliə eləməyi sevirsiniz. Başqa kimləri oxuyursunuz? Türk yazarlarından, Azərbaycan yazıçılarına, şairlərindən. Ömründə heç dərsdə də oxu, məktəbdə oxuyunda da kitab oxumamışam. Doğrudan. Bəs nə yaxşı bir şeir əzbərləmişsiniz? Tənbəl olmuşam, dərsimiz adımı. Bax, bu məni bütün hər şeydən ayırıbdır. Bu, hər salanda tapıntılar olur. Yeri xallar, cümlələr tapıram. Hindinin özündə də, axtarında tapıram. Bəs bizim şairlərdən kimləri çox sevirsiniz? Şairlərdən mənim qibləgahım olubdur, rəhmətlik Füzuli. Onu sözləmişəm. Çünki Füzulinin də niyə bu xanəndələr zıddarı oxuyubdur qəzəllərini, sonra onun qəzəllərinə tərcümə ediblər, başa düşmüşəm ki, nə deyibdir. Çox böyük dahi olubdur. Bu, əvəz olunmaz bir dahidir. Heç ona bənzər də ikinci bir şair olmuyordu mənim üçün, mən belə başa düşürüm. Sonra müasirlərimizdən, mənim gördüyüm Azərbaycan şairlərimizdən, Allah rəhmət edəsin, Səməd Vurğun böyük şair idi. O bir Vaqiflə əzbər bilirdi, mən o Vaqif əzbərləmişdim, o qədər xoşuma gəlmişdi. Sonra Baxtiyar Vahabzadə mənim sevimli şairim olubdu. Həm də dost olmuşuq, yaxın dost olmuşuq, ailəvi dost olmuşuq, gediş-gəlişimiz olubdu. Mənim haqqımda 2 dənə şeir həsr eləyibdi ki, çox sevdiyim şair idi. Sevmədiyim rəng yoxdur, deyir Habil Əliyev. Mətbəxə gəlincə, yaxşı bişirilən bütün yeməkləri sevir. Dünyanın bir çox ölkəsində səfərdə olub. Amma ən çox bəyəndiyi yer İran, xüsusilə Təbriz və Tehran şəhərləridir. Azərbaycan filmləri içərisində Kəntlilər filmini çox sevir. Abim, həyat yoldaşınız adı Şərqiyədir. Şərqi sözündəndir. Şərqi də nəğmə deməkdir. Əslində,
Habil Əliyev kimi bir insanın həyat yoldaşının da ömrü musiqi ilə yoğrulur. Bütün hallarda onun həyatı bir nəğmə üzərində qurulur. Bu nəğmə necə çalındı, bu şərqi necə ifa olundu? Biraz da bu tarixçədən danışın bizə. Valla qızım, mən onu adı şərqiyə deyim. Amma kəş siz deyən kim olaydı, şərqiyinlə əlaqəsi olaydı. Əzəl cisifdə baxlar, heç yaxın durmadı mənə ki, mən Məmmənin Rusiyanda elçi gedim de, mən geyim musiqiçiyə gedeceğim, şamansalınlara gedeceğim, getmirəm. Harada görüb beğenmişsiniz? Kendimi de qovuram, getmirəm. Harada görüb beğenmişsiniz Şəqiyyə xanım ilk defa? Mənimle bizim Qutqaşın rayonunun Qəmərban kəndi var. Orada toy dedim, bu kənddə yaylaqdır. Ağdaş cəmatı sonra gedirəmiş, yaylağa. Toy oldu orada, toya ben gitmiştim, yoldaşlarla orada çalıp okuyorduk. Bu da o toyda oradaydı, ailesi gitmişler. Arkadan kadınlar kızlarla dayanıp bakırdı da. Ben bunu gördüm, öyle bildim, ha baksa tanıyorum ben bunu. Oğlum bu bana tanış gelir. Neyse, sonradan gördüm ki tanış. Hele gelecekti, tanıştı öyle, hele tanıştı öyle. Ama tanış gelecek bana. Heyle oradan öğrendim kimin yüzde yakışı ailelerden dedi. Vekil, Meşemmet, Nezir, Prokuror zat işleyip. Ahır baklar, Meşemmet Bayramov'un adlı sanlı aileler çok. Onun kızıdır. Ben sözünüzü necə sevdirdiniz Şərqiyyə xanıma? Deyirsiniz, əvvəl mənə bəyənmirdi. Musiqi ilə sevdirdiniz, yoxsa? O əzəl məni sevmirdi. Heç musiqi mən toyda da qulaq açmışdı da sevmirdi. Sonra gördü ki, qandı başa düşdü, gördü səhif eləyirdi. İndi də nə bilim, o qədər sevir ki, yenə artıqı çıxır. O qədər sevmək də bir şeydir öyle. Habil müəllimi həm də yaradıcı bir sənətkar kimi tanıyır musiqi sevərlər. İndiyə kimi 15-dən çox mahnı bəstələyib. Layla, Vəfa, Şəhla Gözlüm, İlk Məhəbbət, Ürəkdir Sevən Səni, Güləsən Gərək mahnılarının müəllifi kimi də sevilən Habil Əliyev həm də yaxşı rəqs etməyi bacarır. 1947-ci ildə Ağdaş Pionerlər evində dərnək rəhbəri olarkən rəqslə də məşğul olub. Hətta Bakıda keçirilən olimpiyadada qaytağı rəqsini elə yaxşı ifa edib ki, ona bir şalvar, bir cüt də ayaqqabı hədiyyə ediblər. Sevgisiz bir çiçeğe bitmez ekeliye İnsan uğraya adına yetmez ekeliye Sevgisiz bir çiçeğe bitmez ekeliye İnsan Mən mahnılarım da var, mən mahnılar yazmışam da biliriz. Çok güzel, ilk məhəbbətin mahnısını sevməyən yəqin ki yoxdur. Bəli, indi ola bilsin ki elə ilk məhəbbət orzumdan asılı olmayaraq onun üçün yazılıbdaydı. Bu sirri siz açıram birinci dəfədir. Amma bütün xalqın xoşuna gələn mahnıdır bu. Çox sevinirəm ona görə. Amma o da mənim ilk məhəbbət. Daha kim olur, olur ki, odur da, İlk ve son məhəbbət. O olurdu, bəli. Necə oldu ifaçı Habil Əliyev, həm də bəstələr? Mənim içimdə yenə nəsə var idi. İstəyirdim ki, belə bir şey olsun, oldu. Birinci oldu, gördüm ki, cəmaat bəyəndi. İkinci oldu, gördüm cəmaat bəyəndi. Heyləyə də gəldi 15-ə qədər, 16-ya qədər mahnılar.
Yoksa da bestekar yok. Ben bestekar değilim. Ama ben narahat eden sesleri çıkarttım. Beni içeriden incidirdi. Sesleri ben çıkarttım. Siz narahat eden sesler insanları feyziye beledi. Sizi sevenleri feyziye beledi. Habil Aliyev 3 kız evladı, 1 oğul evladı büyüdü boya başı çatdırıb. Deyirlər 3 kız evladını yetiştirən, büyüdü boya başı çatdıran ata-ana cənnətlikdir. Ama Habil müəllimin həm də bir keman evladı var. Onun adı onunla qoşa çəkilir. Habil Keman. Bəs ata kimi necə insandı Habil Aliyev? Xarakterdəcə, ümumiyyətlə evladları ilə münasibətdə. Artıq Hanım baba kimi də danışaq. Çox gözəl dedin. Onun 3 qızı olan deyirlər ki, cənnətə gedəcək. Yoxsa suafdır, çox böyük suafdır. Bəli. 3 qızı olmaq elə 3 qız bu dünyanı cənnət eləyir fənə. O qədər razıyam mən onlardan. Bu həyatımı, bu dünyanı mənə cənnət olar eləyiblər, üç qızım. Oğlum da ki, Allah hamımızın əzizlərinizi saxlasın. Rəvandı da, tanıyarsınız. İfalarını işləyir, sevmişik. Gözəl mahnıları var, indi yenə təzə mahnılar işləyibdir. Mən şəxsən oğlum olduğu üçün danışa bilmirəm, neyif. İndi eşitəcəyiz təzə mahnılarında, gördüm nə gözəl mahnılar yazıbdır. Oxumağı da gözəl ürəyi var, amma mən istəmirəm oxusun. Mən ona dedim ki, yaz yenə, amma bir başqalar oxusun, oxumasan. Habirəm, demədiniz amma xarakterdə necə bir ata olmuşsunuz, əsəb olmuşsunuz, yoxsa yumuşaq xarakterli olmuşsunuz, cəzalandırmışsınız mı onları? Hansı musiqiçi əsəbi deyirsə, mən onun musiqiçiliyindən şübhəliyəm. Musiqi nervlərin boğuşmasından əmələ gəlir. Əsəblər nə qədər darama çəkilir. Bir musiqi yaranınca adam nə günə düşür. Mənim üçün özə çox çətindir. Ona görə ki, mənim ixtisasım bəstəkar deyir. Amma mən kamançada biraz təbəzəkarlıqdan kənara çıxıram. Mən kamançada bəstəkar olmuşam. Niyə? Mən həmişə ermənilər çalan kimi çalmadım. Bu yeni bir məktəb yol açdım mən. Və bu özü bəstəkarlıq deyil mi? Çox muğama yeni həyat verdiniz kamançada siz. Bəli. O qədər çalışmışam, əziyyət çəkmişam. Onda əsəb gərgin olar. Yoxsa, yəni o demək yox, deyil ki, dəl olmuşam, dəllik yox. Amma əsəb olmuşam da, çalışmışam ki, özümü sakitləşdirim. Çətin də olsa sakitləşmişəm. Habil müəllimin ən çox sevindiyi məqam nə vaxt oldu? Daha bunun hamısını mən sirrlərimi alırsam bizim mənlə. Mən onu heç kimə deməmişəm. Mənim ən çox sevindiyim üç qızıma qardaş gəldi, rəvan oldu. Onu da sevinmişəm ki, indi mən olmasam da artıq qızlarımın bir sahibi var, arxası var, qardaşı var. Allah canını sağ eləsin. Bəs nəvələr doğulanda? Nəvələr də hamısı Allah payıdır mənə. Evladlar hamısı necə evlad kimi olublar, hamısından razıyam. Nəvələrdən də razıyam. Nəticəm var ikinə. Maşallah. Özü də ki, nəticələr artıq nəvələri apsaytda qoyub. Və Habil Aliyevin bugünə qədər ki, ən böyük itkisi və qazancı. Kaş qazanmayaydım, amma içirməyaydım də. Ancaq itirdiyim mənim yaşım oldu. Bir vaxtı gözüm açdım, gördüm ki, 85 yaşındayım. Necə oldu, heç inanmağım gəlmirdi. Amma oğlu bax, 85-dəyəm. Mən getirməmişsiniz, qazanmışsınız. Bu yaşda belə gözəl söhbət edirsiniz. Hər şey maşallah yarınızdadır. Və hələ bizim üçün çalacaqsınız da. Və bu, böyük qazancdır. Əslində, itki saydığınız sizin qazancınız. Nə bilim, bizim valla mən indi o sözlərə ki, ehtiyacım var, çox sağ olun, onları deyirsiniz. Siz məndən əvvəl bilirsiniz ki, qocalarla necə danışmaq lazımdır. Tutaq ki, sizi anlattım. Özümü bəs necə anladım.
Ben kocayım. Kaş benim gibi bütün kocalar hamısı boynuna alsın. Burada utanmalı bir şey yoktur. Fakr ilemeli bir şey var. 85 yıl yaşamışım. Artık 86'ya işleyir. Habil Aliyev hem de çok hazır cevap ve zarafatçıl insandı. Onun başına gelen maraklı ve mezeli ehvalatlardan ibaret kitapla çap olunup. Belə ehvalatlardan birini de Habil müəllim bizim için danıştı. Biri var Sabrabat'ta. Toydayıq. Bu bir düşük bir yazı yazmışlar ana hakkında. Oğlu anasının ürəyini çıxardır, nə bilim, nə qayırır. Gəldilər, Sərpay dedi ki, Arif müəllim, bəs bir ana ürəyi istəyirlər. Dedi, Allah onu mən oxumuram, oxumaram da onu, mən bak şey, bilsən də, amma bilmirəm heç. Və istəyirlər, dedi, nə qayırım da, mən oxumuram, bilmirəm, haradan oxuyum. Necə getdilər, sakitləşdi, öldü. Bu toyu qutardır, gəldi başqa bir toya, Elisabrabatda. Orada bir oğlan gəldi ki, Arif müəllim, bir ana ürəyi oxu. Dedi, baş üstü. Abi bir səcəl çaldı, oxuyaq. Təəccüb qalmışam. Dünənlərim bunu bilməyib bu, bunu bənlə də gecə burada bir yerdə qalıb. Bu hava görcəndi bunu axı. Əşi biz. Özünə baxıram, heç mənə baxmır. Çünki hiləsi var nəsə. Ha, baxdım ona ki, bu yoldan oxuyacağım. Neysə, niyaram. Necə çaldım səcahı, başladı bu oxumağa. Bunu da bilirsiniz da, hava qaranlığı idi, yerlərdə yağış. Oğlana kız dedi ki, get ki, ana ürəyin çıxar, yatmaya mən səni sevim. Oğlan gedir anasının ürəyin çıxardır gələndə, yolda oğlanın ayağı ilişir, yıxılır daşa. Hə, ana ürək oradan başlayır ki, can ay oğul. Ürək dilə gəlir, dedi ki, can bala, ayaqların ağrıdı mı, daşa dəydi. Belə gülünç bir şey. Bu başladı. Hava qaranlıq idi, yerlər də palçıq. Ürək dilə gəlir, dedi can bala. Bu hansı ürək oldu? İxtisar elədi oxudu da, eləmi? Hər şey heç oxudu ki, o uzun bir şeydi. Hava qaranlıq idi, yerlə də palçıq, ürək dilə gəlib. Bu ürək ardan gəldi, çıxdı buraya. Bu gələk bu yıxılıydı, anasını öldürəydi, ürəyin çıxardıydı. Mən o qədər gülmək tutdu məni ki, bunu zaqqadrənədə, aqsaqqal kişilərdə oturdu oradan belə. Neysə, bunlar da qoşuldular mənim gülməyimi, hamı güldür, neysə qutardım, ola bilmir niyə güldürəmsə, mən qoşulublar, gülürlər. Deməli, bu qutarandan sonra oradan bir kişi başladı, qoza kişidir. Ay kəmanca salan, yaxşı başlamışdı, sən qoymadın ha oxumağa, onu qaldı mən. Siz günahkarım. Qaldı mən boynumda, ha. Habil müəllim, bizim beliş aynadakı mən adlanır. Aynadakı, yəni güzgüdəki mən adlanır. Habil müəllim cavanlığında güzgüyə baxmağı sevirdi. Yəni, çox belə özünə fikir verən olub, yoxsa? Yox, yox, qəti qorxurdum baxmağa, özümdən qorxarım. Yox, təvazökar da. Vallaha, baxmırdım, çünki güzgülü işim yox idi mənim, güzgü yöndə qaçırdım. İndi yavaş-yavaş baxıram ki, cəmaat tanıyır, şəhərə çıxanda sonra üzüm gözüm bulaşıq olar, görüm. Bulaşıq bir yer yoxdur ki, yoğun təmizliyi məsə olmasa. Bir də deyirlər ki, adam aynaya baxanda sadəcə özünü zahirən görür də, bir də var onun daxili dünyası. Habil Əliyev aynaya baxanda həmişə özünü istədiyi kimi görübmü, yoxsa bəzən özündən narazı da mı qalıb? Necə istəyərdimsə, elə görməmişəm. Çox təvazökarsınız, həqiqətən. Proqramımız yavaş-yavaş sona yaxınlaşır və bugünə qədər Habil Əliyev o qədər suallar veriblər ki, hər kəs onunla söhbətləşməyə çalışıb, hər kəs müsahibə götürməyə çalışıb. Nələrsə soruşub, öyrənib. Amma bəlkə də nələrsə hələ səslənməyib. Bax, bugün bizim söhbətimizdə məndən eşitmək istədiniz, amma mənim demədiyim sual qaldısa, özünüz deyin, ona da cavab işləyik. Mənim qızım, mən bu qədər suala ömrümdə cavab verməmişəm. Nə qədər suallardan bir kitab yaza bilərsən sən. Çox gözəl və də məntiqli, mənalı suallar idi. Çox sağ ol, sualı verdin, amma mən də eşitmək.
Çok üzüldü. Hiç ömrümde demediğim sözler de bugün aldım benden, hamısını dedim bunları da. Çok şad oldum, çok sevindim sizin gelişinize. Ümumiyetse Xəzər kanalına benim çok büyük hürmetim var. Çok sağ olun. Çok bu təbəzzükar kanalı, Skromlu kanalı. Özünü böyle göstermek isteyen dönü, başkasını gösterir. Həqiqəti göstərir, gözəlliyi göstərir. Nə bilim, nə qədər yaxşı sözlər varsa hamısını Xəzər studiyasının kanalının adına demək olar. Mən onun bütün rəhbərliyindən tutmuş və onun ən kiçik bir əməkdaşına qədər. Hamısına təşəkkür edirəm ki, bu kanalı bu qədər xalqa sevdiriblər, hamı sevir. Çok teşekkür ederim bizi kabul ettiğinize göre, bize bu kadar vakit ayırdığınıza göre. Programımızın sonunda biz Habil müəllimin əvəzsiz ifalarından birini eşitmeye ümid edirik. Ama helalik ise öz bugünkü söhbətdən aldığım təəssüratlarımla sizinle sağollaşmak istedim. Habil Əliyev sadece parmaqlarıyla ifa etmir musiqini. Habil Əliyev ifa ederken biz sadece kemança dinləmirik. O bütün ruhuyla çalır. O bütün hayatını, talihini hopturduğu ürəyiyle çalır. Biz onun ürəyinin musiqisini dinləyirik. O ürəklə çalır, biz de ürəklə qulaq asıb ürəkdən həzz alırıq. Qoy ürəkləriniz her zaman sevgi ve sevinçle döyünsün inşallah. Yeniden görüşəcəyik.